Biz Azərbaycanı müasir, sürətlə inkişaf edən, şəffaflığı öz siyasətində bayraq edən ölkə kimi görmək istəyirik və buna nail olacağıq. İslahatların alternativi yoxdur və heç kim bu işdə bizə mane ola bilməz. Prezident İlham Əliyev bu fikirləri oktyabrın 15-də keçirilən iqtisadi müşavirədə dedi. Bəs müşavirədə müzakirə olunan digər əsas məsələlər hansılardır? Təhlil edəcəyik. Təbii ki, qonaqlarımızla. Qonaqlarımızı təqdim edirəm. Milli Məclisin deputatı Musa Quliyev, Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdosi Fikrəzadə, Dövlət Sosial Müdafiə Fondunun direktoru Himalay Məmişov, Milli Məclisin deputatları Tahir Mirkişili və Azər Badamov. Xoş gəlmişsiniz, salamlayıq sizə. Xoş gördük hər birinizi. Bəli, müşavirədə bir çox istiqamətlər var idi. Həm ölkədə aparılan islahatların istiqamətləri eyni zamanda real nəticələr faktlarla səsləndirildi elə dövlət başçısı tərəfindən, həmçinin digər qurumların rəsmiləri tərəfindən. Eyni zamanda bu islahatlara ölkə əhalisi tərəfindən və Belişdən əvvəl biz Cənab Zəfdatlı Tahir müəllimlə müzakirə edirdik və o üç istiqaməti qeyd elədi. Həmçinin üçüncü istiqamətlərin biri də beynəlxalq qurumların, reyting təşkilatlarının və iqtisadi təşkilatların bu islahatlara verdiyi qiymət idi. Təbii ki, verilişimiz əsnasında biz ayrılan bir saat ərzində bu məsələlərin hər birinə toxunmağa çalışacağıq. Amma əvvəlcə təklif edirəm, Cənab Prezidentin çıxışından bir hissəyə nəzər salaq, bu ilin 9 ayı ilə bağlı göstəriciləri dinləyək, daha sonra söhbətimizə başlayaq. 9 ayın sosial-iqtisadi göstəriciləri müsbətdir, iqtisadi artım təmin olunub. Sevinci hal ondan ibarətdir ki, qeyri-neft sektorunda iqtisadi artım 3%-dən çoxdur və bunu göstərir ki, şahələndirmə ilə bağlı olan tədbirlər öz nəticəsini verir. Əlbəttə, biz istərdik ki, artım daha da yüksək olsun və hesab edirəm ki, buna nail olmaq üçün kifayət qədər imkanlar var, potensial var. Sadəcə olaraq biz bu potensialdan maksimum səmərə ilə istifadə etməliyik. Və yenə də qeyri-neft sənaye sahəsində yüksək göstəricilər mövcuddur. Beləliklə, qeyri-neft sənayemiz 15%-dən çox artıb. Bunu göstərir ki, son illərdə aparılan islahatlar, xüsusilə qeyri-neft sektorunun inkişafı ilə bağlı olan addımlar öz bəhrəsini verir. Və deyə bilərəm ki, 15%-dən çox qeyri-neft sənayemizin artması dünya miqyasında rekord göstərici hesab oluna bilər. Azər müəllim, qeyri-neft sənayemizdə 15%-dən çox artım müşahidə olunub. Bu artımı şərtləndirən amillərdən əvvəlcə danışaq. Bu ilin ilk 9 ayında aparılan hansı islahatlar məhz 15%-dən artıq artıma gətirib çıxartdı? Təşəkkür edirəm. Prezident cənab İlham Əliyevin rəhbərliyi altında ölkəmizdə aparılan sosial-iqtisadi islahatlar uğurla davam etdirilir. Məhz bu uğurların nəticəsidir ki, bizim o cənab prezidentin müşavirədən də izlədiyimiz kimi uğurlu nəticələrə imza ata bilmişik. Yəni, ümumi daxili məhsul 2,5% artıbdır. Rəqəm ifadəsində isə 58,5 milyard manat 9 ay ərzində ümumi daxili məhsul ölkədə istehsal olunubdur. Bu istehsal olunan ümumi daxili məhsulun tərkibində isə 85% özəl sektora aiddir. Yəni, bu onu deməyinizə imkan verir ki, ölkədə həyata keçirilən iqtisadi islahatlar şaxələndirilmiş şəkildə həyata keçirilir və bu şaxələndirmə öz uğurlu nəticələrini göstərir. Yəni, sənayemiz 15% artmışdır. Sənayemizin 15% artmasının kökündə təbii ki, ölkəmizin aparılan sənayeləşmə siyasəti dayanır. Sənaye parklarının istifadə verilməsi, sənaye parklarda yeni rezidentlərin öz iş fəaliyyətlərinə başlanması və xüsusilə də Sumqayıt sənaye parkında istifadə verilmiş karbamid və polimer zavodlarının istehsal prosesinə qoşulması və yeni adda, yeni çeşiddə məhsulların istehsal edilməsi də təbii ki, sənayemizin artımına gəlməsinə gətirib çıxartmışdır. Yəni, sənaye parklarımızın ayrı-ayrı bölgələrdə, yəni 5 sənaye parkı artıq qeydiyyatdan keçibdir və bu sənaye parklarda
onlarla rezident işinə başlamışdır. Həm də ki, kənd təsərrüfatı məhsullarının istehsalı və emalına dair strateji yol xəritə icra olunur. Bu yol xəritəyə uyğun olaraq emal sənayesinin dirçəldilməsi prosesinə start verilmişdir və bölgələrdə emal sənayesinin müəssisələri istifadəyə verilib və onlar böyük çeşidli, yeni çeşidli məhsullarla Azərbaycan iqtisadiyyatına töhfələr verir. Azərbaycan iqtisadiyyatında yeni çeşidli məhsulların əmələ gəlməsi və bu məhsulların beynəlxalq standartlara cavab verməsi ixrac potensialımızı artırır və bu məhsullar dünya bazarlarına çıxır və təbii ki, bu da Azərbaycanın sənayesinin inkişafına və belə artımlarla yekunlaşmasına gətirib çıxardır. Yəni 15% artım dünya səviyyəsində cənab prezidentin qeyd elədiyi kimi rekord göstəricidir. Və ciddi artımın müşahidə olunduğu sahələrdən biri də aqrar sektordur. Firdosu müəllim, strateji yol xəritələrinə toxundu Azər müəllim. Növbəti il artıq strateji yol xəritələrinin birinci periodunun bitməsinin ilidir və 4 illik bir periodu əhatə eləyir. Həm bu iki 9 ayın statistik nəticələrində, səhv etməyəsi 7% artım var idi orada. Nəticələrə nəzər saldıqda bizim o strateji hədəflərimizə nail olunma gözləntilərimiz nə qədər reallaşır və real nəticə nədən ibarətdir? Şübhəsiz ki, bugünkü kənd təsərrüfatının yüksək inkişaf tempi bir mənalı olaraq bu sahədə olan dövlət dəstəyi mexanizmlərinin effektivliyi ilə bağlıdır. Bilirsiniz ki, kənd təsərrüfatı sahəsində BAFIQ dövlət dəstəyi tədbirləri müxtəlif istiqamətlərdə həyata keçirilir. Amma bu dövlət dəstəyinin olması təbii ki, öz-özlüyündə yetərli deyil. Əgər bu dəstək tədbiri ünvanlı olmasa, şəffaf olmasa, səmərəli olmasa. Yəni o deməkdir ki, deməli, bu günlərim həyata keçirilən dövlət dəstəyi tədbirinin həm də yüksək səviyyədə ünvanlılığı və səmərəliliyi də təmin olunub ki, nəticə itibarilə sektor, aqrar sektor yüksək artım templərini nümayiş etdirir. Şübhəsiz ki, kənd təsərrüfatı sahəsində bizim əsas hədəflərimiz budur ki, bizim bugün mövcud kənd təsərrüfatının mövcud potensialı resursları hesabına, bizim mövcud təbii iqlim, torpaq, su resurslarımızın imkan verdiyi səviyyədə ərzaq məhsullarının özümüzü təminat səviyyəsini yüksəldək. Bununla bağlı son dövrlər bilirsiniz ki, göstəricilər, kifayətlər yüksəlir. Bizim burada istisna sahə kimi buğdaydan asıllığımız ithaldan nisb olaraq yüksəkdir. Çünki bu məhsul üzrə özümüzü təminat hələ ki 65% səviyyəsindədir. Və mövcud təbii şəraitdə yəqin ki, bunun müəyyən bir həddə qədər artırılması da növbəti mərhələlərdə həyata keçiriləcək. Amma ümumilikdə deyək ki, ət və süd məhsullarının özünün təminat göstəriciləri 80-85 illərdən sonra 90% səviyyəsindədir. Biz meyvə tərəvəz məhsullarının ixracatçısıyıq. Bizim kartofla özünün təminat səviyyəmiz məqbul səviyyədədir. Ayrıq da digərdə bizim sonra bu sənaye təyinatlı məhsullar üzrə son dövrlər istehsal potensialımız getdikcə genişləndirilir. Yəni hədəflər bundan ibarət ki, bu ərzaq asılılığından azaldaq, minimuma salaq və dünya bazarlarında mövqelərimizi müəyyənləşdirə bildiyimiz yerlərdə ki, ixrac potensialımızı artırıq. Ben dedim ki, bizim ayrı-ayrı məhsullar özünün təminat səviyyəmizi qısa bir xarakteristikasını verdim, amma ümumilikdə deyim sizə ki, bu region ölkələrini nəzərə aldıqda və ayrı-ayrı məhsullar üzrə deyək, taxıl məhsulları qrupları, ət məhsulları qrupu, süd məhsulları qrupu, meyvə məhsulları, tərəvəz məhsulları qrupu və digər bu tipdə məhsullar qrupu ilə ayrı-ayrı nəzarət elədikdə bilirsiniz ki, BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının, Dünya Bankının bununla bağlı qlobal statistikaları var. Və burada özün təminat üzrə göstəricilərini ən müxtəlif ölkələr üzrə təmin etdikdə görürük ki, Azərbaycanda bütövlükdə bugün ərzaq kənd təsərrüfatı mənşəli ərzaq məhsullarla özünü təmin etmə səviyyəsi məqbuldur. İxracla bağlı rəqəmləriniz, yəni mən sizə deyim ki, göstərəndə biz artıq 9 ay nəticələrinə görə 500 milyondan çox kənd təsərrüfatı məhsulları ixrac eləmişik, bu hansı ki, ötən ilə müqayisədə 16%. Ümumiyyətlə, son 3-4 il ərzində kənd təsərrüfatı məhsullarının ixrac göstəriciləri 15, 20, 25, 30% kimi göstəricilərlə müqayisə edilir. Yəni, artıq o demək ki, dünya bazarına öz mövqələrimizi müəyyənləşdirmək istiqamətində hədəflərimiz də uğurla davam edir. Və qısa da kənd yerlərində rifah təbii ki, daha bir strateji məqsədimizdir. Bu günlərim yüksək əlavə dəyər yaradan sektorların dövlətin stimullaşdırıcı siyasəti ilə genişləndirilməsi, pambıçılıq, tütünçülük, barama kimi sahələr, həm də kənd yerlərində insanların rifah göstəricilərində öz müsbət təsirini göstərir. Biz bu məsələlərə söhbət əsnasında qayıdarıq. Elə dövlət başçısının çıxışına fikir versək, orada əsas ana xətt kimi söhbət bundan gedirdi ki, yəni göstəricilərimiz yaxşıdır və bu artan dinamika müşahidə olunur, lakin potensialımız bundan daha böyükdür. Bəli, və müşavirədə Azərbaycanın xarici borcu və ölkədə inflyasiya səviyyəsi ilə bağlı göstəricilər də diqqətə çatdırıldı. Xarici borcumuz ümumdaxili
məhsulun cəmi 17%-ni təşkil edir, inflyasiya isə 2%-dən bir qədər çoxdur. Məlumdur ki, böyük sosial paket icra olunur, pensiyalar, əmək haqları, müavinətlər artırılır. Biz inflyasiyanı aşağı səviyyədə saxlamağı necə təmin edirik, Tahir müəllim? Ümumiyyətlə, müşavirə bildiyiniz kimi həm 9 ayın yekunları, həm də 2020-ci ilin büdcə layihəsinin müzakirəsinə həsr olmuşdur. Mən xüsusi olaraq qeyd edim ki, 2020-ci ilin büdcə layihəsi Azərbaycan tarixində ilk dəfə olaraq bütün büdcə xərclərinin 40%-dən çoxunun sosial xərclərə həsr olunacağı bir layihə olacaqdır. Bu demək ki, Azərbaycan əslində cənab prezidentin ideyası həyata keçirilən sosial paket getdikcə daha da genişlənir. İnsanların həyat şəraiti, maddi rifah halı və aldığı pensiya təminatları və sosial müavinətlər daha da artılacaqdır. Təbii ki, belə bir şəraitdə inflyasiyanın qorunub saxlanması, yəni makroiqtisadi sabitliyə nail olmaq üçün kifayət qədər çətin bir məsələdir. Əslində, bu müzakirələr daha əvvəl də gedirdir. Hətta fevraldan və yaxud ki, daha sonra artımlarda da bəziləri deyirlər ki, Azərbaycanın inflyasiya olacaq. Amma Azərbaycan iqtisadiyyatının əslində quruluşu və eyni zamanda bu cür şoklara hazır olma səviyyəsi və daxili resurslardan istifadə etməyi bacarması və şəffaflığın artırılması və əlavə keçirilən islahatlar Azərbaycanda əslində bütün bu artımlarla yanaşı inflyasiyanın həddinin aşağı səviyyədə qorunub saxlanmasına imkan verdi. Eyni zamanda nəzərə alsaq ki, əhalinin gəlirləri də inflyasiyaya nisbətən təxminən 3 dəfə daha çox artdı. Yəni inflyasiya təxminən 2.5 həddində olsa da, əhalinin nominal gəlirləri 6.6%-ə qədər artmışdı. Bu ona göstərir ki, bütün bu artımlarla yanaşı inflyasiyanın aşağıda saxlanması, əhalinin nominal gəlirlərinin artması islahatların əsl hədəfinə çatmasını deməyə imkan verir. Çünki islahatın hədəfi yalnız və yalnız maaş qaldırmaqdan, eyni zamanda sosial müdafiə artmasından tək ibarət deyil. Bütünlükdə əhali şəraitinin yaxşılaşması, yəni bu artımların real effektinə nail olması üçün inflyasiyanın aşağı olması, qiymətlərin süni şəkildə artmasının qabağının alınması, ölkədə istehsal bolluğunun yaranması, hansı ki, biraz öncə kənd təsərrüfatı sahəsi üzrə Şəhət müəllim qeyd etdi. Yəni, ümumilikdə qeyd edim ki, bax, bütün bu sahələrin hamısı müşavirədə qeyd olunduğu kimi əsas xəttlərdən biridir. Amma buna yanaşı, mən qeyd edim ki, müşavirədə bütövlükdə 3 mühüm xətti sezmək mümkün idi. Mən qısa şəkildə bunu demək istəyərdim. Birincisi, ölkədəki olan islahatların aparılma səviyyəsi və bunun beynəlxalq təşkilatlar tərəfindən hansı formada qəbul olunması ki, qeyd olundu ki, biz dünyada ən çox islahat aparan 20 ölkədən biriyik. Biz dünyada ən çox islahata hazır olan 5 ölkə rəhbərliyindən birinə sahibik. Biz dünyada ən çox uzaq görən strategiya malik olan 10 ölkədən biri. Yəni, bütün bunlar hamısı beynəlxalq təşkilatların dediyi reytinglərdir. Və belə bir şəraitdə Azərbaycanın islahatların beynəlxalq formada qiymətləndirilməsi və bizim Sosial Tədqiqatlar Mərkəzi tərəfindən aparılan rəylərə görə ölkə əhalisinin böyük əksəriyyətincə prezidentin bu siyasətini dəstəklənməsi ölkədə olan çox mühüm əlverişli mühitdən xəbər verir. İkinci bir formada bu mühitin yaratdığı və ölkədə olan müsbət rəqəmlərdir. Yəni, həm daxili məhsulun artması, həm qeyri-neft sektorunun artması, həm bayaq siz qeyd etdiniz, bir çox sahələrdə rekord artımın şahid olunması, yəni qeyri-neft sənayesinin 15% artması bu kifayət qədər böyük rəqəmdir. Və hətta kənd sərfatının bayaq qeyd olunduğu 7% artması ki, Azərbaycanda əhalinin 38%-dən çoxu kənd sərfatında çalışır. Məhz belə bir rəqəmlərin nail olması onu göstərir ki, Azərbaycanda aparılan islahatlar əksər sahələr üzrə kifayət qədər çox ciddi nəticələr verir. Üçüncü mühüm istiqamət, ümumiyyətlə cənab prezident də qeyd edir ki, bu artımlar bizi tam qane etmir. Yəni biz hesab edirik ki, daha çox iqtisadiyyat böyüyə bilər, daha çox arta bilər. Bunun üçün bizim kifayət qədər imkanlarımız var. Biz səmərəliliyi, eyni zamanda bir çox bürokratik əngəlləri, korrupsiya və rüşvətə qarşı mübarizəni artırmaqla, şəffaflığı artırmaqla, kölgə iqtisadi mübarizə aparmaqla biz bundan daha çoxuna nail ola bilərik. Bu mümkündür. Və ümumilikdə belə baxsaq, verilən göstərişlər də əslində düşünürəm ki, bu istiqamətdə Azərbaycanda yaxın vaxtlarda xeyli daha müsbət irəliləyişlərin əldə olunmasına imkan yaradacaq. Təşəkkür edirəm. Reyting məsələsinə toxundu. Elə istəyərdim hal-hazırda rejissorumuz monitorda dövlət başçısında geniş ictimaiyyət üçün səsləndirdiyi Ümumdünya İqtisadi Forumunun reyting hesabatının hissələrini təqdim eləyək və Ümumdünya İqtisadi Forumunun hesabatına görə Azərbaycan mütəşəkkil cinayətkarlığa qarşı mübarizə üzrə dünya üzrə 18-ci yerdədir. Polis orqanlarının əhalinin namı ölkəmizdə dünya üzrə 30-cu yerdə qərarlaşmışıq. Mülkiyyət hüquqlarının qorunması üzrə 37-ci yer, dövlətin uzun müddətli strategiyası, hansı ki siz bayaq qeyd etdiniz, 10-cu yerdir, kifayət qədər ciddi rəqəmdir, islahatlara meyilli 5. Yol infrastrukturu 27-ci yer, dəmir yollarının səviyyəsi 34-cü yer, nəqliyyat xidmətlərinin səmərəliliyi 12-ci yer, elektrik enerjisinin əlçatanlıq əmsalı 2-ci yer, fəal əhalinin rəqəmsal qabiliyyəti 19-cu yer və biznesi başlamaq 8-ci yer. Bütün göstəricilər üzrə, bütün bəndlər üzrə Azərbaycan ön pillələrə yüksəlib, bəzi bəndlərdə ətra biz ötən ilki hesabatla müqayisədə sıçrayış görürük, müşahidə edirik. Musa müəllim,
Cənab Prezident də qeyd etdi ki, Azərbaycanda aparılan islahatlar nüfuzlu, möhtəbər beynəlxalq təşkilatlar tərəfindən yüksək qiymətləndirilir və göstəricilər də göz qabağındadır. Bütün bu proseslər nəyi deməyə əsas verir? Bu islahatların davamlılığı baxımından nə dərəcədə əhəmiyyətlidir? Qarşıdakı perspektiv baxımından nə dərəcədə əhəmiyyətlidir? Tamamilə doğrudur. Bu rəqəmlər bizim hamımızı sevindirir, xalqımızı sevindirir. Azərbaycanın bir qüdrətli dövlət olmasının göstəricisidir və Azərbaycanın hər tərəfli harmoni kompleks inkişafının bir indikatorudur, bir göstəricisidir. Yəni görürsünüz, orada hüquq mühafizə sistemi sahəsində də islahatlarda uğurla biz irəliləyirik. Sosial sahədə, iqtisadi sahədə, siyasi sahədə islahatlar uğurla bizdə davam edir və göstəricilər də olduqca müsbətdir. Hətta çox göstəricilərdə biz birinci onluqdayıq. Nəzərə alsaq ki, dünyada 200 dövlət var və Azərbaycan cəmsi, öz müstəqilliyinin cəmsi 17-18 ilini yaşayır və bu qısa müddət ərzində bu böyük uğurlar heç şübhəsiz ki, ümummillidir Heydər Əliyevin başladığı və Cənab Prezident İlham Əliyevin davam etdirdiyi xalqa yönəlik dövlətçilik siyasətinin uzaq görən, balanslaşdırılmış strategiyanın nəticəsidir. Və bu islahatların kökündə heç şübhəsiz ki, Azərbaycandakı möhkəm ictimai-siyasi sabitlik dayanır. Bu islahatların kökündə Cənab Prezidentin müəyyən etdiyi və uğurla həyata keçirdiyi iqtisadiyyatın şaxələndirilməsi siyasəti dayanır. Yadınızdadırsa, bir 10 il bundan öncə, 12 il bundan öncə Cənab Prezident belə bir şüarla çıxış elədi ki, biz neft kapitalını insan kapitalına çevirəcəyik. Neftdən əldə olunan gəlirləri qeyri-neft sektorunu inkişaf etdirməklə bütün ölkəmizin inkişafını, harmonik inkişafını təmin edəcək. Və Cənab Prezidentin 2003-cü ildə prezident seçiləndən sonra 2004-cü ilin fevralında imzaladığı ilk böyük proqram regionların sosial-iqtisadi inkişaf proqramı oldu ki, biz artıq o proqramın indi 4-cü proqramı həyata keçiririk və bunun nəticəsində ölkədə tam demək olar ki, yenidən qurma, inkişaf, islahat başladı və uğurla davam edir. Bu ili Cənab Prezident çox haqlı olaraq sosial sahədə, sosial münasibətlər sahəsində xüsusi il adlandırdı, mühüm il adlandırdı və müşavirədə də Cənab Prezident sosial sahədə aparılan uğurlu islahatlar, onun uğurlu nəticələri barədə öz fikirlərini söylədi. Yeri gəlmişkən elə həmin o hissəyə hazırda baxaq və Cənab Prezidentin sosial siyasətimizin istiqamətləri ilə bağlı səsləndirdiyi fikirlərdən sonra söhbətimizi davam etdirərik. Bizim sosial siyasətimiz bir mənalıdır. Dəfələrlə demişəm ki, siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır və sosial müdafiə sahəsində Azərbaycan, hesab edirəm ki, dünya miqyasında nümunəvi ölkədir. Həm minimum əmək haqqının pensiyaların qaldırılması, özünə məşğulluq proqramının geniş vüsət alması, bu il 10 mindən çox insan bu proqramla əhatə olunacaq, ünvanlı sosial yardım alanların say artır və əmək və əhalinin sosial müdafiəsi Nazirliyi qarşısında mən vəzifə qoydum ki, biz bu kateqoriyada olan insanlara daha geniş həcmdə yardım göstərək, indi orta hesabla 200 manatdan çox hər bir ailə alır, o ailələrin sayı artmalıdır, belə vəzifə qoyulur. Bəli. Sosial müdafiə sahəsində dünyada bir nümunəvi ölkə. Yəqin bu ifadənin arxasında həm ciddi əmək, həm də çox ciddi bir Tamamilə doğrudur. Biz nümunəvi bir ölkəyik və bizim təcrübədən artıq çox sevindirici bir haldır ki, cəmi 27-28 il müstəqillik yaşı olan bir dövlətin təcrübəsindən dünyanın qoskoca dövlətləri yararlanırlar, təcrübə mübadiləsi aparırlar, həm sosial müdafiə ilə bağlı, həm əmək münasibətləri ilə bağlı, həm əlillərin inteqrasiyası, cəmiyyətin inteqrasiyası, reabilitasiyası ilə bağlı məsələlər eyni zamanda Cənab Prezidentin müəllifi olduğu, ideya müəllifi olduğu iki böyük xüsusi layihəni mən qeyd etmək istəyirəm. Bunun bir ünvanlı sosial yardım proqramlarıdır ki, 10 ildən artıqdır, çox uğurla davam edir və Azərbaycan əhalisinin böyük əksəriyyətinin razılığı və məmunluğunu ifadə edən bir proqramdır və keçən ildən başlayan və uğurla davam edən özünə məşğulluq proqramı. Bunlar çox uğurlu bir proqramlardır, Cənab Prezident də orada qeyd elədi və sosial sahədə son ildə aparılan islahatlarımız bizim mən dərdim tarixi islahatlardır. Cənab Prezident orada bir məsələni də vurguladı ki, bizə söyləyirdilər ki, sosial sahələrdə islahat aparmaq olmaz,
ağırdır, çətindir, problemlə üzləşə bilərik. Dünyanın bir çox ölkələrində sosial islahatlar ən ağır islahatlardır, ən çətin islahatlardır və çox vaxtda sona yetə bilməyən islahatlardır. Amma cənab prezidentin iradəsi və cənab prezidentin tapışıqlarını vaxtında yerinə yetirən çevik, gənc bir komandanın olması bu islahatların Azərbaycanda çox böyük uğurla həyata keçirilməsinə səbəb oldu və inanıram ki, bu islahatlar gələn illərdə də uğurla davam edəcəkdir. Və sözü gedən islahatlar çərçivəsində minimum pensiya məbləğinin artımının da şahidi olduq, ciddi artım oldu və dövlət başçısı müşavirədə bildirdi ki, bu artımlar davam edəcək, bunun üçün siyasi iradə var və digər imkanlar da genişləndiriləcək, artırılacaq. Bu sahədə görülən işlərdən danışaq və hansı islahatlar aparıldı və qarşıda hansı vəzifələr var? Çox sağ olun. Həqiqətən də ötən bir ildə aparılan islahatları biz qiymətləndirəcək olsaq, onları inqilabi islahatlar adlandırmaq mümkündür. Bu ilin yanvar ayından etibarən ölkə başçısı tərəfindən həssas qrupa aid olan şəxslərin, az təminatlı əhalinin, eləcə də xüsusi qayğıya ehtiyacı olan şəxslərin həm maddi təminatının yaxşılaşdırılması, həm onlara sosial xidmətlərin daha asan, daha əl çatan formada çatdırılması, eləcə də bu sahədə şəffaflığın təmin edilməsi istiqamətində verilmiş tapşırıqlara uyğun olaraq işlər həyata keçirilmişdir və bu il ərzində, bu ilin 9 ay ərzində 2 sosial islahat paketi həyata keçirilmişdir. Dövlət başçısının tapşırığına uyğun olaraq birinci islahat paketi çərçivəsində minimum əmək haqlarının, minimum pensiyaların və müavinət və təqaüdlərin məbləğləri artırıldı. Eyni zamanda problemli kreditlərlə bağlı məsələyə aydınlığı gətirildi və vətəndaşların bu məsələdə olan çətinlikləri həll olundu. Ümumilikdə birinci islahat paketinin əgər biz strukturuna biz nəzər yetirsək, burada biz minimum əmək haqqının təxminən 40% artımını müşahidə etmiş olaraq burada 130 manatdan 180 manata qaldırıldı. Bu islahat öz-özlüyündə 600 min nəfəri əhatə etmişdir. Eyni zamanda onun maliyyə yükü təxminən 400 milyon manat idi ümumilikdə. Bu il üçün 330 milyon manat məbləğində dəyərləndirilir. İkinci böyük islahat minimum pensiyaların məbləğindən 120 manatdan 119 manatdan 160 manata qaldırılması idi ki, burada da biz bir 38%-lik artım müşahidə etdik minimum pensiyanın artırılmasında və minimum pensiyanın məbləğinin artırılması ilə biz bu il üçün hələ birinci islahat çərçivəsində minimum pensiyanın məbləğinin hər il qanunla təsdiq olunan pensiyacılarımız üçün yaşayış minimumundan 7% artıq qərarlaşdığının şahidi olduq. Bu islahat ümumilikdə bizim 240 minə yaxın pensiyacımızı əhatə etdi ki, onlardan da 160 min nəfəri əlilliyi olan şəxslər idi ki, onların pensiyasının bir qismində hətta 95%-lik artım müşahidə olundu. Bir qisminin təxminən 9 min nəfərin pensiyasında 95%-lik artım, 76 min nəfərin pensiyasında 16%-lik bir artım və 26 min nəfərin pensiyasında isə təxminən 30%-lik bir artım özünü büruzə verdi. Eyni zamanda bu il ərzində birinci islahat paketi çərçivəsində minimum müavinət və təqaüdlərin məbləği də orta hesabla 80-100% artırıldı. Bəzi hallarda müavinətlərin məbləği 100%-dən də artıq artırıldı ki, bu islahat da öz-özlüyündə təxminən 1,3 milyon nəfəri əhatə etdi və həmin islahatın maliyyə yükü kifayət qədər böyük idi, təxminən 750 milyon manatlıq bir yük gətirdi və onun da 570 milyon manatı bu ilin üzərinə düşüb. İkinci sosial islahat paketi çərçivəsində isə yenidən minimum əmək haqları qaldırıldı. Burada əmək haqları 180 manatdan 250 manata qaldırıldı. Burada biz yenidən bir 40%-lik artım müşahidə etdik. Artıq bu islahat çərçivəsində minimum əmək haqlarının 250 manata qaldırılması ilə biz MDB məkanında minimum əmək haqları artılması üzrə alıcılıq qabiliyyətinə görə ikinci yerə yüksəldi. Eyni zamanda minimum pensiyanın məbləği artıq 160 manatdan 200 manata qaldırıldı ki, burada da biz minimum pensiya məbləğinin artırılmasında 25%-lik bir artım gördük. Artıq ikinci islahat çərçivəsində minimum pensiya məbləğinin artırılması daha böyük kütləni əhatə etdi ki, burada artıq bir 660 minin bir pensiyacı dairəsindən söhbət gedir. Bu ildən etibarən artıq qeyd olunduğu kimi pensiyalar elektronlaşıb, yanvarın 1-i tarixindən etibarən yaşa görə pensiya elektron təyin olunur. Mart ayının 1-i tarixindən etibarən isə əlilliyə görə pensiya təyin olunur. Təşəkkür edirik. Ümumi mənzərə aydın oldu. Hesab edirəm ki, verilişimizin bu dəqiqəsinə qədər olan hissəsində kifayət qədər həm aparılan islahatların istiqamətləri barədə, eyni zamanda buna cəmiyyət tərəfindən reaksiya barədə müfəssəl bir məlumat verdi və ümumi mənzərə canlandı. Lakin dövlət başçısının müşavirədə elə qeyd etdiyi məsələ var ki,
bizim daha görməli və bu islahatların genişləndirilməsini təmin etməli vəzifələrimiz və işlərimiz var. Əvvəla, islahatların effektiv olması üçün burada bir neçə komponent var ki, hamısı ölkəmizdə təmin olunur. Məsələn, siyasi iradə var, cəmiyyətin buna adekvat reaksiyası var, hansı ki, Musa müəllim bayaq qeyd etdi ki, hətta bu islahatların proqnozu veriləndə belə, anonsu veriləndə belə, daha doğrusu, fərqli fikirlər səsləndirilirdi və cəmiyyətin reaksiyasından bir fərqli məcrada bəli, interpretasiya etmək, təhlil etməyə çalışanlar var idi. Eyni zamanda islahatların daha effektiv olması üçün ona ayrılan məbləğlərin dövlət büdcəsinə yük olmaması məsələsi var. Yəni, Tahir müəllim qeyd elədi, iqtisadi müşavirənin iki istiqaməti var idi, onun ikincisi də növbəti il üçün dövlət büdcəsi idi və Prezident İlham Əliyev açıq şəkildə qeyd etdi ki, gələn ilin büdcəsində öz büdcələrində şişirdilmiş rəqəmlər göstərəcək qurumlar cəzalanacaq və bu qurumların növbəti ildən, yəni dövlət büdcəsindən daha artıq vəsait istəməsi cəmiyyətdə sosial islahatların aparılmasına birbaşa təsir göstərən amildir. İstəyərdim artıq bu məcrada bizim nə etməli olduğumuz məsələsinə geniş yer verək. İslahatlar aparılır, vergi sahəsində kölgə iqtisadiyyatına qarşı kifayət qədər böyük bir mübarizə kampaniyası var, belə deyək, mübarizə aparılır və şəffaflaşma, korrupsiya, rüşvətxorluğa qarşı kifayət qədər effektiv mexanizmlərdən istifadə olunur. Lakin burada həm də sahibkarlara bir mesaj var idi. Yəni, sahibkarların özünün də mental davranışlarında açıqlıq prinsipi təmin olunmalıdır. Bu məsələlər necə həll oluna bilər və nə qədər müddət ala bilər ki, dövlət başçısının qeyd etdiyi kimi, həmin o şəffaf, açıq cəmiyyətin qurulmasını artıq rahat şəkildə deyə bilək və islahatların yekun mərhələsi kimi nəticələrdən danışaq. Burada ölkəmizdə icra olunan iki sosial paket haqqında geniş danışıldı və bu sosial paketlərin icrası və davamlı olması üçün təbii ki, şəffaf və təmiz iqtisadiyyatın qurulması vacibdir. Təbii ki, bu istiqamətdə ciddi addımlar atılmışdı və bu atılan addımların nəticəsi olaraq təkcə gömrük və vergi sistemindən əlavə olaraq 700 milyon manatdan çox vəsait dövlət büdcəsinə daxil olmuşdur. Yəni, dövlət büdcəsinə təkcə iki paketin icrasına 3 milyard manatdan artıq vəsait tələb olunur ki, yəni, bu işin davamlı aparılması üçün isə gələcəkdə yeni islahatların aparılması və iqtisadi idarətmədə yeni bir yanaşmanın təqdim olunmasına ehtiyac duyulur. Cənab Prezidentin vurguladığı fikirlər də, müşavirədə təbii ki, bu istiqamətə xidmət edir. Burada birincisi, dövlət büdcəsinin tərtib olunmasında, xərclər bölməsində daha da dolğun və dəqiqləşdirilmiş, istiqamətləndirilmiş xərclərin göstərilməsi məsələsini qeyd elədi. Yəni, bu təbii ki, ən vacib istiqamətlərdən biridir. Biz dövlət büdcəsinin xərclər bölməsində kifayət qədər qənaət etməklə, daha səmərəli istifadə etməklə və daha vacib layihələrə investisiyalar istiqamətləndirməklə böyük qənaət əldə edə bilərik. Yəni, bu da təbii ki, əlavə vəsaitlərin yaranmasına gətirib çıxardır büdcədə və gəlirlər hissəsinin sosial istiqamətdə ünvanlamasına, istiqamətlərimizin şərtləndirir. Həm də ki, qeyd olunan istiqamətlərdən biri də yenə də vergi sistemində yeni bir nizamın salınması, ikili mühasibatlığın aradan qaldırılması, şəffaf hesabatlıq sisteminin qurulması, vergilərdən yayılmanın qarşısına alınması məsələsində ölkə başçısı qeyd elədi. Biz inkişaf edirik. Ölkəmiz inkişaf edir və biz çalışırıq ki, dünyanın inkişaf etmiş ölkələrlə eyni səviyyədə olaq. Avropa ölkələri ilə biz özümüzü müqayisə edirik. Deyirik ki, biz Avropa ölkələrinin səviyyəsinə gəlmişik, gəlirik və o sosial rifahı biz tələb edirik. Təbii ki, bu sosial rifahın əldə olunması üçün gəlirlər vacibdir. Bu gəlirlər də əsasən vergi siyasətin düzgün qurulmasından irəli gəlir. Cənab Prezidentin tapşırığı da təbii ki, sahibkarlara, şirkətlərə ünvalanan hissəsində daha da ciddi bu işə yanaşılması məsələsi ortaya qoydu. Yəni, dövlətə ödəniləcək vergilərin vaxtında və tam şəkildə ödənilməsi və vergidən başqa hər hansı bir ödənişin yol verilməməzliyi haqqında qeyd elədi. Yəni, dövlət büdcəsinə hansı vəsait ödəniləcəkdir və bu vəsaitin, vergilərdən yığılan vəsaitin həm sosial sahə üzrə, həm ordu qurculuğuna və digər sahələrə yönədilməsi istiqamətində addımlar atılacaqdır. Yəni, gəlirlər hissəsinin artırılması istiqamətində iqtisadiyyatın şəffaflığın təmin olunması,
yeni idarə etmə sisteminin qurulması, qadrı islahatının daha da müasir, daha da çevik, kreativ qadrlara daha da üstünlük verilməsi, köhnə fikirli, köhnə əqidəli, köhnə təfəkkürlü qadrlardan uzaqlaşaraq daha da müasirliyə, gələcəyə baxışı, inamı olan qadrlara yol verilməsi məsələsi ortaya qoyuldu. Yeri gəlmişkən, istərdim dövlət başçısının həmin məsələ ilə bağlı çıxışından hissəyə nəzər salaq, daha sonra müzakirəmizi davam etdirək. Onu da bildirməliyəm ki, islahatlara qarşı bugün İqtidarda olan bəziləri də çıxış edirlər. Onların şəxsi maraqlarına bu islahatlar toxunur. Onlar hər vəclə bizim işimizə əngəl törədmək istəyirlər. İslahatlara meyilli olan, yeni təfəkkürə malik olan kadrları qaralayırlar. O cümlədən mətbuatda və mətbuat bir növ daxili mübarizə növünü çevirir. Bu dözülməzdir. Dərinə gedmək istəmirəm, amma bildirməliyəm, bu dözülməzdir. Bir hökumət üzvləri digər hökumət üzvləri tərəfindən şantaj edilir. Onlar ləkələnir. Onların apardığı islahatlar, hansılar ki, prezident onlara tapışırır, onlara kölgə salınır. Dözülməz vəziyyətdir. Əgər kimsə hesab edir ki, biz bununla barışmalıyıq, səhv edir. Ona görə islahatlara alternativ yoxdur. Kim bu yolun yolçusudursa, əlbəttə işləyəcək. Amma kim buna qarşı çıxır və altdan-altdan bizim işimizə mani olmaq istəyir, əlbəttə ki, belə adamlarla biz bir yolun yolçusu ola bilməliyik. Buna görə bir də demək istəyirəm ki, əhali də bilsin və hər kəs mənim sözümü eşitsin. Çox güclü siyasi iradə ortaya qoyulub, biz Azərbaycanı müasir, sürətlə inkişaf edən, şəffaflığı, necə deyərlər, öz siyasətində bayraq edən ölkə kimi görmək istəyirik və buna nail olacaq və heç kim bizə mane ola bilməz. Bəli, Xayr müəllim, dövlət başçısı müşavirədə vurğulayıb ki, əgər hansısa dövlət və ya özəl sektor daxil olmaqla hansısa strukturun, qurumun rəhbərliyinə gənc, bilikli kadr gətirilirsə, orada mütləq dəyişiklik baş verir. Ancaq gənc kadrların fəaliyyətinə müəyyən qədər mani olmağa çalışan qüvvələr var və onlarla da mübarizə aparılacaq. Bilirsiniz, mən bu suala cavab vermək üçün istəyərdim ki, üç məsələ ətrafında bir münasibət bildirim, çünki sonunda yenə bu suala cavab tapılacaq orada burada. Deməli, sürətli iqtisadi inkişaf üçün birinci ölkədə mühüm zəmin olmalıdır. Azərbaycandakı bugünkü iqtisadi və sosial zəmin bu tarixi şansdır. Çünki hər bir zaman ölkələrdə sürətli iqtisadi inkişaf üçün tarixi zəmin yaranmır. Bizdə son zamanlar baxsaq, bizdə həm biznes inkişafı mühitinə görə biz dünyanın 25-ci ölkəsiyik. Biz rəqabət qabiliyyəti, bayaq da siz qeyd edəcəyiniz göstərir cədvələrdə dünyada ən çox 11 pirə irəliyən bir ölkəyik. Biz təhsildə kritik düşüncə sahibinə görə dünyada 21-ci yerdəyik. O demək ki, insan kapitalımız bizim kifayət qədər inkişaf edir. Biz strateji valyuta ehtiyatları ümumdaxili məhsulundan 120-130% artıq olan biz ölkəyik. Və müqayisə üçün deyim ki, Çinin strateji valyuta ehtiyatları onun ümumdaxili məhsulunun cəmi 21%-ni təşkil edir. Rusiyada bu rəqəm 32%-dir, Azərbaycanda bu rəqəm 130%-dir. Yəni, belə bir şəraitdə iqtisadi islahatların aparılması və bunun arxasında güclü İlham Əliyev iradəsinin durması ölkədə iqtisadiyyatın inkişafı üçün çox mühüm bir zəmin yaratmışdır. İkinci istiqamət ondan ibarətdir ki, məhz bu zəminin ətrafında test olunmuş, yoxlanmış artıq orqanlar var. Məsəl üçün, Cənab Prezident özü də qeyd etdi. Bir neçə orqanda siz də qeyd etdiyiniz kimi kadr islahatı aparmaqla kifayət qədər böyük effektivliyə nail olmaq artıq görsəndi. Yəni, təkcə iki orqanda, məsəl üçün, Sosial Müdafiə Nazirliyi, eyni zamanda Gömrük və Vergi orqanında dəyişikliklər, bütövlükdə büdcə gəlirlərinin təkcə bu ilin 9 ayında 700 milyon manat artmasına səbəb oldu. Hər zaman 2-3% artımda müşahidə olan kənd sərfatı artıq artımı 7%-dən çoxdur. Yəni, bunlar o deməkdir ki, əslində, aparılan kadr islahatları, hansı ki, Cənab Prezident əvvəlcədən də elan etmişdi ki, iqtisadi islahatların bir hissəsi həm də eyni zamanda sosial və idarə etmə islahatlardır. Kompleks aparılan islahatlar və yoxlanılmış, məhz bax, bu test olunmuş hissələr göstərir ki, əslində, məhz bu istiqamət ölkədə iqtisadi effektivliyin artılmasının çox mühüm yollardan biridir. Üçüncü çox mühüm məsələ nə etmək lazımdır? Əslində, nə etmək lazım olduğunun da cavabını yenə Cənab Prezident özü verdi. Mübarizə kifayət qədər kəskin olacaq. Kifayət qədər daha da bu nəhatəsi genişlənəcək, yeni kadr islahatları aparılacaq,
hansı orqanlar, hansı kadrlar Cənab Prezidentin apardığı bu siyasətə və elan etdiyi iqtisadi və siyasi islahatlara uyğun gəlməsə onlar dəyişiləcək, hansı ki biz bundan əvvəl də bunların şahidi olduq. Yəni bütün bunların hamısının təbii ki son nəticəsi islahatları axıra qədər aparmaqdır. Amma mən qeyd edim ki, iqtisadi və sosial islahatların və siyasi islahatların asan olmayacağını bunu hər birimiz əvvəlcədən bilirdik. Cənab Prezidentin bu siyasətinə mane olmağa çalışan qüvvələr var. Bunlar ölkə daxilində də var, ölkə xaricində də var. Amma keçən bu müddət ərzində mən düşünürəm ki, Prezidentin ciddi siyasi iradəsi və eyni zamanda onu elan etməsi və ortalığa faktlar eyni zamanda nəticə ortaya qoyması buna deməyə əsas verir ki, bu siyasət aparılacaq, bunu apara bilən və sona çatdıra bilən Azərbaycanın yeganə qüvvə var, o da Cənab İlham Əliyevdir. Və auditoriyamızı istəyərdim söhbətə artıq qoşaq. Sualı olan, fikri olan varsa buyursun. Sualım bundan ibarət idi ki, qeyd olundu ki, müxtəlif sahələrdə islahatlar keçirilir və yatırımlar olur. Və bildiyimiz qədərlə son 16 ildə Azərbaycan iqtisadiyyatına 263 milyard dollar yatırım olub və bunun 50% xarici investorlara məxsusdur. Yəni bunun əsas səbəbi nədir? Onları cəlb edən nədir ki, onlar bizim iqtisadiyyata bu qədər yəni maraq göstərirlər və bu yatırımı edirlər. Çox doğru söylədiniz ki, Azərbaycan iqtisadiyyatına qoyulan yatırımların yarısından çoxu xarici investisiyalardır. Və bunun da səbəbi var, aydındır səbəbi. Azərbaycandakı ictimai-siyasi sabitlik, stabillik, şəffaflıq və dövlətin zəmanəti. Güclü dövlətə həmişə kredit verən də çox olur, investisiya qoyan da çox olur və o insanlar inanırlar ki, onların qoyduqları investisiya batmayacaq, onların verdiyi kreditlər geri qayıdacaq və inkişaf edən dövlətə, güclü dövlətə inamı olan hər bir şirkət gətirib o sərmayələri qoyur və bundan sonra da qoyacaqdır. Çünki burada Cənab Prezident İlham Əliyevin beynəlxalq nüfuzu var, siyasi iradəsi var, Azərbaycan xalqı ilə Azərbaycan iqtidarının birliyi var və bütün beynəlxalq aləmdə də Azərbaycanın uğurlu, etibarlı bir partner olduğuna inam var. Əlavə salamlar, sualı. Müsahibim çox düzgün qeyd elədi. Bizdə olan siyasi sabitlik və etibar ölkəmizin cəlb ediciliyini artırır. Cənab Prezident müşavirədə ayrı bir məqama toxunmuşdu. Biz verilişin əvvəlində onun üstündən keçdik. Bizim ümumi dövlət xarici borcunun 17% olması ilə bağlı. Və orada bir cümlə qeyd elədi ki, elə dövlətlər var ki, onlarda bizdən biraz yuxarı həddədir, daxili borcu aşağıdır və yaxud da yoxdur. O dövlətlərdə yoxdur ki, o dövlətlərə kredit verilmir, o dövlətlərə investisiya yatırılmır. Azərbaycanda investisiyalar yatırılır ki, xarici dövlət borcu 17%-dir. Və biz çalışırıq ki, o 17% xarici dövlət borcunu yenə aşağı salaq. Nəyin sayəsində? Təbii ki, daxili gəlirlərimizin artması və daxili investisiyaların xaricdən götürülən kreditlərin üstünlüyü təşkil edilməsi sayəsində. Həm də ki, Azərbaycan və dünyanın inkişaf etmiş ölkələri maraqlıdırlar ki, daha çox investisiya cəlb etsinlər. Əgər ölkə inkişaf edirsə, o ölkə investisiya cəlb etməlidir. Hər hansı bir ölkə investisiyadan kənarda qalarsa, o ölkə inkişafdan geri qalır. Və investisiyalar üzərində, sərmayələr üzərində dünyada bir rəqabət gedir. Azərbaycan o ölkələrdəndir ki, o rəqabətdə qalib gəlir və böyük investisiyalar cəlb edir. Təşəkkür edirəm. Növbəti sualı siz. Müstəqilliyimiz əldə etdiyimiz dövrdən bu yana böyük nailiyyətlər əldə etmişik. Müstəqilliyimiz Azərbaycana nələri tövhə etmiş oldu? Bu zamana qədər nələri itirmiş və ya nələri əldə etmiş olduq? Buyurun. Müstəqillik dövründə demək olar ki, biz heç nə itirməmişik. Təəssüf olsun ki, ərazi bütövlüyümüz təmin olunmayıb, amma bu müstəqillikdən qabaq artıq bu qəsb prosesi başlamışdı və müəyyən dövlətlərin köməyi ilə erməni daşnaq silahlı qüvvələri, hələ ki o vaxt Azərbaycan silahlı ordusu olmayan vaxtı bizim torpaqlarımızı qəsb etmişdir. İndi o proses gedir və Cənab Prezidentin siyasi iradəsi ortadadır və yəqin ki, qısa müddət ərzində bizim sürəkli bayrağımız həmin torpaqlarda da dalğalanacaqdır. Amma o ki, qaldı ki, biz nə itirmiş? Heç bir şey itirməmişik. Müstəqil dövlət əldə etmişik. Biz bununla sevinməliyik. Öz dilimizdə danışırıq, öz dilimizdə yazırıq. Öz sərvətimizə özümüz sahibi. Azərbaycan müstəqilliyinin 20 yaşı olan vaxtda hələ dünyanın ən böyük
təşkilatı olan BMT-nin Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü oldu və 2 il Azərbaycan prezidenti oradan belə dərdim, dünyanın ən aktual məsələlərini çözülməsi məclislərinə sədrlik elədi. Müstəqillik dövründə biz Kosmos Dövlətlər Klubuna daxil olmuşuq və 3 süni pekimiz kosmosdadı və müstəqillik dövründə Azərbaycan nəhayət 10 milyonuncu vətəndaşını əldə edibdir. Bu da bizim uğurlardan. Yeri gəlmişdə elə sabah bizim müstəqillik günümüzdə 18 oktyabr və bu münasibətlə əvvəlcədən biz əsas məsələ verilişində hamını təbrik edirik. Söhbətimizin yekununda növbəti ilin perspektivləri haqqında, növbəti ilin qarşımıza duran vəzifələri haqqında müzakirə edək. İmam Əlim, elə sosial sahədə növbəti ildə bizi nələr gözləyir? Növbəti ildə konkret hansı məsələlərdən danışa bilər, həlli gözləyəm? Çox sağ olun. Mən artıq qeyd etdim ki, bizim həyata keçirdiyimiz ölkə başçısının tapşırıqları əsasında icra olunan islahatlar iki istiqamətdə aparılır. Maddi rifahın yaxşılaşdırılması və sosial xidmətlərin göstərilməsi istiqamətində. Sözsüz ki, ölkə başçısının qeyd etdiyi kimi növbəti illərdə də həm minimum əmək haqlarının, həm minimum pensiyaların artırılması istiqamətində müvafiq tapşırıqlar verilib, iş aparılır və bu məsələlər artıq hazırda, bunun təkliflər hazırlanmaqdadır. Eyni zamanda növbəti il üçün həm bu ilin yekunlarına doğru, sonlarına doğru, həm də növbəti il üçün Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi qarşısında duran əsas hədəflərdən biri artırılan əmək haqlarının, artırılan müavinət və təqaüdlərin, artırılan pensiyaların vətəndaşlara daha asan çatdırılmasıdır. Biz bunun üçün bunun yollarını elektronlaşmada görürük və bu sahədə ciddi islahat tədbirləri həyata keçirilir Nazirlik tərəfindən. Belə ki, bizim ümumilikdə Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən 126 xidmət göstərilir ki, onlardan biz demək 61-nin elektronlaşdırılması üzərində işləyirik. Ümumilikdə 28 sosial xidmətimiz elektronlaşdırılıb və hazırda ilin sonuna qədər biz çalışacaq ki, müavinətləri də elektronlaşdıraq. Pensiyalarımız artıq yaşa görə və əlliyə görə elektron pensiya təyinatları artıq həyata keçirilir. 14 mindən artıq şəxsə heç bir müraciəti olmadan pensiyalar təyin olunub və çox sevindirici bir xəbərdir ki, artıq bir həftə bundan əvvəl biz ilk olaraq doğuma görə müavinətin də elektron təyinatına başlamışıq. Artıq vətəndaşlarımızın hər hansı bir müəssisə idarəyə getməsinə də yenidən ehtiyac qalmayacaq. Vətəndaşlara onların valideyn olması münasibətlə təbrik məktubu göndəriləcək və ondan sonra onlar hansı bank filialından öz vəsaitlərini ala biləcək, o da göstəriləcək və ilin sonuna qədər biz çalışacaq ki, ümumiyyətlə, sosial müavinət sahəsində olan ona yaxın müavinəti elektronlaşdıraq. Yəni, bu proses davamında növbəti illərdə də bu prosesin proses üzərində iş aparılacaq. Eyni zamanda biz əhaliyə bilavasitə xidmətlərin göstərilməsi istiqamətində işləri həyata keçiririk. Bilirsiniz, dövlət başçısının tapşırığına əsasən dost agentliyi yaradılmışdır və ilk dost mərkəzi bu ildən artıq fəaliyyətə başlamışdır ki, biz dost mərkəzində göstərilən xidmətlərin keyfiyyətini qiymətləndirsək, burada 93%-dən artıq tam məmnuniyyət müşahidə etmiş oluruq. Eyni zamanda burada bir 4-5%-lik qismən məmnuniyyət həddini görürük. Yəni, nazirlik olaraq ilk öncə bu məmnunluq səviyyəsinin saxlanılması üzərində daima ciddi tədbirlər görülür. Eləcə də növbəti illərdə də bu dost şəbəkəsinin, dost mərkəzləri şəbəkəsinin genişləndirilməsi, vətəndaşlara onların yaşadığı regionlarda daha asan xidmətlərin göstərilməsi istiqamətində işləri həyata keçirəcək. Eyni zamanda dövlət başçısının təşəbbüsü ilə həyata sizin özünə məşğulluq proqramının əhatə dairəsi genişləndirilir. Artıq bura beynəlxalq təşkilatlar, beynəlxalq maliyyə institutları da cəlb olunub. Onun əhatə dairəsi genişləndirilir. Artıq bu ilin sonu üçün nəzərdə tutulub 10 min ailənin bu yardımdan əhatə olunması, eyni zamanda ünvanlı sosial yardım sahəsində şəffaflaşdırma işləri aparılır. Orada asanlaşma işləri aparılır. Biz artıq Əmək və Sosial Müdafiəsi Nazirliyi olaraq ünvanlı yardım sisteminin sadələşdirilməsi, qanunvericilikdə bu yardımın alınması üçün olan çətinliklərin aradan qaldırılması və vətəndaşları daha rahat şəkildə bu yardımdan istifadə etmələri üçün təkliflər paketini hazırlayıb vermiş və yaxın müddət ərzində hökumət tərəfindən bununla bağlı qərar qəbul olunacaq və ölkə başçısında qeyd etdiyi kimi sosial yardım verilməsi istiqamətində də paralel olaraq həm şəffaflığın təmin olunması, həm ünvanlılığın təmin olunması, haqqı olan ailələrə bu yardımın verilməsi və onun əhatə dairəsinin genişləndirilməsi nazirliyin əsas növbəti planlarındandır. Təşəkkür edirik. Təsərrüfatı sahəsində
sahəsində də gələn üçün bilirik ki, subsidiyaların avtomatlaşdırılması və digər tədbirlər. Subsidiyaların mexanizmi. Bu istehsal həcminin artmasının ümumilikdə aqrar sektorda vəziyyətə necə təsir göstərir? Şübhəsiz ki, gələn üçün bizim növbəti illər üçün ümumiyyətlə inkişaf perspektivlərimiz, Tarim müəllimin qeyd elədiyi kimi o yaranmış baza şərtləri var. Bugün biznes mühitinin əlverişliliyi kənd təsərrüfatı üçün də tam olaraq təmin olunub. Ümumi olaraq bizim baza şərtləri bunun üzərində durulur ki, yəni biz sektorun biznes cəlb ediciliyi, buna uyğun olaraq investisiya cəlb ediciliyini artıran mexanizmlər daha da gücləndirilsin, təkmilləşdirilsin. Bununla bağlı konkret tədbirlərin bir neçəsini müəyyənləşdirmək, bir neçəsi artıq müəyyənləşdirilmiş icrasında başlanılan bir neçə tədbir haqqında bildirmək istəyirəm ki, həm şəffaflığın, həm də dövlət dəstəyinin daha da ünvanlığının təmin olunması mexanizmi kimi biz növbəti ildən etibarən bütün dövlət dəstəyi tədbirləri siyasətdə elektron kənd təsərrüfatı üzərinə icra olunacaq. Bu artıq o deməkdir ki, bizim 400 min fermer üzrə hər birinin bəhrələndiyi bütün subsidiya siyasət tədbirlərinin artıq ünvanlığını biz fermer üzrə görürük. Bir var qruplar üzrə deyirik, bu region qrupları, bu sektor qrupları deyil, artıq 400 min fermerin demək olar ki, istənilən anda hər birinin hansı səviyyədə bəhrələndiyini biz idarə edə biləcək bir subsidiya sistemini, elektron kənd təsərrüfatı sistemi qurulur. Bu çox önəmlidir. Şəffaflığın, yəni şəffaflığın avtomatik təmin olunma mexanizmi olmaqla bərabər həm də ünvanlığı üçün çox önəmli bir məsələdir. Bunun səmərəliliyinin daha da yüksəldilməsi üçün bizə çox geniş informasiya bazasını təmin etmiş olur həm də ki, yeni növbəti mərhələdə siyasət qərarları daha da səmərəliliyi artırılsın. Və eyni zamanda bu subsidiya siyasətinin yalnız elektronlaşma, elektron kənd təsərrüfatı üzərindən verilmə mexanizmi deyil, konseptual çərçivələrində də bir təkmilləşmə var. Nəyi nəzərdə tuturuq? Artıq bu gələn ilin tətbiq olunan subsidiya siyasəti fermerlərin gübrələrdən, pestisitlərdən, sertifikatlı toxumlardan daha doğru aqrotexniki qaydalara uyğun istifadəni stimullaşdırır ki, bu da bizim kənd təsərrüfatındakı əsas prioritet hədəfimiz olan məhsulların yüksəlməsinin təmin olmasının artıq tam bir institusional mexanizmdir. Artıq bu siyasət öz-özündə, subsidiya siyasəti öz-özündə yalnız fermerlərin xərclərinin azaldılması, onların gəlirlərini artırmaq, onları stimullaşdırmaq vasitəsi kimi deyil. Onların öz fəaliyyətlərini aqrotexniki qaydalara uyğun qurmaqla məhsulların yüksəldilməsinə təşviq edəcək bir səviyyədə formalaşır. Və bir də bütövlükdə sektordakı investisiya cəlb ediciliyinin artırılmasının daha bir zəruri şərti kimi artıq bilirsiniz ki, cənab prezidentin bununla bağlı siyasi qərarı verilib və hüquqi baza formalaşdırılıb, aqrar sığorta sisteminin tam olaraq formalaşdırılması, artıq bütün hüquqi baza formalaşıb, cari ildə yəqin ki, institusional baza tam formalaşıb başlatacaq yaxın vaxtlarda, bu yaxınlarda istimaliyyət elan olunacaq ki, artıq aqrar sığortanın alətləri, mexanizmləri nə formada, hansı prinsiplərlə, hansı formada işləyəcək bəyan olunacaq. Artıq növbəti ildən etibarən ən azı pilot səviyyədə aqrar sığorta sistemi formalaşdırılıb, başa çatdırılacaq ki, bu bir tərəfdən kənd təsərrüfatına dövlət dəstəyinin çox effektiv bir vasitələrindən biridir. Digər tərəfdən isə sektorun investisiya cəlb ediciliyinin, buradakı biznes fəallığının yüksəldilməsinin mühüm vasitələrindən biridir. Gələn ilin əsas perspektivləri və gözləyəcəyimiz uğurlar bu ilki uğurların davamı olacaqdır. İctimai, siyasi, sosial həyatımızın bütün sahəsində islahatlar daha dərindən davam edəcəkdir. Səmərəlilik yüksələcəkdir. Qeyri-neft, xüsusilə qeyri-neft sektorunda intensiv inkişaf nəticəsində əmək məhsuldarlığı artacaqdır. Pul gəlirləri artacaqdır. Büdcə xərcləri səmərəli və qənaətcil olacaqdır. Əmək haqları, pensiyalar, müavinətlər, təqaüdlər artacaqdır. Və əhalimizin demografik proseslər müsbət inkişaf etdiyinə görə ildə 110 min, 120 min artacağı nəzərə alınaraq 120 mindən çox davamlı iş yerləri açılacaqdır. Azərbaycan xalqı daha da yüksək sosial rifah içində yaşayacaqdır. Globallaşan dünyanın çağırışlarına uyğun, rəqəmli iqtisadiyyata keçid sürətlənəcəkdir. İqtisadiyyatın şəffaflaşdırılması, korrupsiyaya qarşı mübarizə tədbirləri güclənəcəkdir. Dövlət büdcəsinə əlavə gəlirlər gələcəkdir. Xərclərin məqsədyönlü istifadəsi həyata keçiriləcəkdir. Və bizim 2016-cı ildən başladığımız, təsdiq olunmuş Milli İqtisadiyyat və İqtisadiyyatın əsas 11 sektoru üzrə strateji yol xəritələrin icrası prosesi davam etdiriləcək və iqtisadiyyatda həyat və sosial sahədə həyata keçirilən islahatlar daha da dərinləşəcəkdir. Təşəkkür edirik. Və Tahir müəllim, yekunlaşdırma sizinlə çalışaq. Bunun da mahiyyətində
cəmiyyətin bu islahatlara hazır olması və vəhdət şəklində çıxışda da qeyd olunmuşdu ki, ictimai nəzarət də bu islahatların effektivliyini təmin edən vacib amillərdən biridir. Yəni bizim strategiyamız həm biyasını qeyd etdiyiniz kimi gələcəyi duyan, gələcəyə yönəli qadrların idarəçiliyi ilə, yəni dövlət başçısının müəyyənləşdirdiyi siyasətin idarəçiliyi ilə davamlı iqtisadi inkişafa nail olmaq, eyni zamanda sosial rifahının yaxşılaşdırılmasına nail olmasıdır. Bizim hədəflərimiz kifayət qədər böyükdür, bir hissəsi burada səsləndi. Amma təbii ki, bütün bu hədəflərə nail olmağın əsasında ölkə əhalisinin birbaşa islahatları dəstəkləməsi, eyni zamanda bayaq da qeyd etdiyim Sosial Tədqiqatlar Mərkəzinin apardığı sorğu və rəyə görə bütünlükdə əhalinin böyük əksəriyyətinin Cənab Prezidentinin bu siyasətini dəstəkləməsi və hər zaman bu siyasətin nəticəsindən bəhrələndiyimi deyə əsas verir. Çünki məhz bu siyasətin nəticəsində insanların maaşı artdı, məhz bu siyasət nəticəsində müavinətlər artdı, Azərbaycan dünyada yeganə ölkədir ki, minimum əmək iki dəfədən çox artdı. Məhz bunların siyasət nəticəsində Azərbaycan dövləti bugün hər gün güclənir, məhz xalqın dəstəyi nəticəsində ölkə prezidenti bu islahatları daha geniş, daha sərt, eyni zamanda daha dönməz apara bilir. Ona görə mən düşünürəm ki, 2020-ci il və bundan sonraki illərdə Azərbaycan dövlətinin daim güclənməsi, xalqın maddi rifahının daha da yaxşı yaşlanması, onların daha təhlükəsiz yaşaması və təbii ki, bizim ən ağırlı problemimiz olan Dağlıq Qarabağ münaqişəsinin həllinin daha çox yaxınlaşmasını biz arzu edirik və görməyinizdən əminik. Təşəkkür edirəm. Hər birinizə təşəkkür edirik. Bizə ayrılan vaxt artıq yekunlaşdı və biz bugün Prezident İlham Əliyevin oktyabrın 15-də keçirdiyi iqtisadi müşavirənin təhlilini apardıq qonaqlarımızla. Və hörmətli tamaşaçılar, sizinlə sabah yenə eyni vaxtda əsas məsələ verilişində görüşəcəyik. Salamat qalın. Görüşərik.